bir alçıya aldırdım. Kanadı kırık, bari iyileşsin diye. Çareler çaresizken benim her şeyim dinse, buraya kadar mıydı direnişim? Çok yorgunum, çok inan iyi değilim. Cesaretim yok, ayrılıp gitmeliyim. Haklı mıyım? Haklıyım. Ama sana çok bağlıyım. Lanetin beni yakar, ben de seni. Üzerindeki emeklerim, ne hakkın varsa helal olsun, aksi bana yakışmaz. Yar kırma beni, seven kalbim içimdeki, senden başkası değil. Ah ne ahlarım var ki bir bilsen, içim yanar durur yüzüm gülerken. Yar kıyma, dönme bana sırtını, benim kahrım budur, hasretin değil ki. Çok yorgunum, çok inan iyi değilim. Cesaretim yok, ayrılıp gitmeliyim. Haklı mıyım? Haklıyım. Ama sana çok bağlıyım. Lanetin beni yakar, ben de seni. Üzerindeki emeklerin, ne hakkım varsa helal olsun, aksi bana yakışmaz. Yar kırma beni, seven kalbim içindeki, senden başkası değil. Ah ve ahlarım var ki bir bilsem, içim yanar durur yüzüm gülerken. Yar kıyma, dönme bana sırtını, benim kahrım budur, hasretim değil ki. Başkası değil, ah ne ahlarım var ki bir bilsen, içim yanar durur yüzüm gülerken. Yar kıyma, dönme bana sırtını, benim kahrım budur, hasretim değil ki. Tamaşaçılarımız, bir coşkunuzu, yaxşı-yaxşı coşkunuzu hiss edək. Və əminəm ki, ekran qarşısında bizi izləyən tamaşaçılarda bir sual yaranır. Nanə, eyni mahnı, bilirsiniz ki, təqdim etdik bu mahnı Göhər Həsənzadənin bəstəsi, gözəl Göhər xanımı buradan salamlayırıq. Bir coşkulu salamlarımızı, alqışlarımızı göndəririk. Və Gülçəkər Günəş Sərdar qızına ait bir mahnıdır. İnşallah. Çox gözlətməyəcəm sizi. Möhtəşəm ikinci mahnımız gəlir. Sizləri, yox, bu bir sürpriz olsun deməyəcəm. Çünki bu yaxınlarda olacaq, sürprizimi açıqlamaq istəmirəm. Hörmətli tamaşaçılar, anonsu izlədik. Anons o qədər maraqlıydı ki, mən bir şey söyləmək istəyirəm. Ümumiyyətlə, bilirsiniz ki, Nanəli verilişindən silsilə bizim çox maraqlı verilişlərimiz olur. Amma məsələ ondan ibarətdir ki, bu illər ərzində televiziyada olduğu müddətcə bir çox tanımış sənətkarlarla, gözəl sənətkarlarla mənim verilişlərim olub. Maraqlısı budur ki, mənim bir müəllif verilişlərimində tet-a-tet, Aygün bəylərlə heç bir verilişim olmayıb. Nə Xalq Parad proyektimdə, nə mənə biraz ondan danışda, nə ulduz olduğumda. Bu gün neymiş demək ki qismət? Və Şou ATV-nin bugünkü qonağı çox, mən deyərdim ki, fitri istedada
sahib. Azərbaycan musiqisini mükəmməl bilən və artıq səhnədə olanda onun nə qədər fitri istedada sahib olduğunu, nə qədər böyük bir istedada sahib olduğunu biz təfələrlə görürük. Amma bizim özümüzün olanda biz bir balaca, belə deyim də sizə, adiləşir bəlkə. Bugün biz sizə arxiv bir material təqdim edəcəyik. Diqqət Show ATV-də olsun. İlk dəfə şəxsən mən bu arxivdən olan materialı gördüyümdə fərəsti keçirdim. Özü bu haqda heç danışmayıb. Mən oradan-buradan eşidirdim bu haqda. Və bugün Show ATV-də Aygün bəyləri belə təəccübləndirə biləcək bir maraqlı arxiv video var. Mən bu videonu gördüyümdə başa düşdüm ki, bu illər ərzində məhz bu hadisəni mənə danışan insanlar həqiqətləri söylüyürlərmiş. Məhz Aygün bəylər bir məclisdə iştirakından sonra həqiqətən də çoxlarının təəccübünə səbəb olubmuş. Bugün gözəl ansambl var burada. Mən sizi də salamlayıram. Bilirəm ki, siz o görüntüləri görməmişsiniz və çox uzatmadan mən istərdim ki, biləsiniz, bugün Aygün bəylərlə mən şəxsən elə nə sualım var idisa bugünə qədər, deyirəm, Show ATV verilişində ilk dəfə olaraq, ümumiyyətlə efirdə olduğu müddət ki, Aygün bəylərə heç bir zaman sual verməmişəm. Bugün o sualları buradan verəcəyik. Bizim qalmaqallarla işimiz yoxdur təbii ki və inşallah da ki, olmaz. Yəni, əlimizdən gələn edirik. Görürsünüz ki, veriş başlayandan əlimizdən gələn edirik ki, olmasın. Və çox təşəkkür edirik sevginizə görə. Verilişimiz izləyənlərin, mən təşəkkür edirəm. Bir coşkulu alqışlarla ekran qarşısında bizi izləyən tamaşaçıları və mən dərin təşəkkürünü bildirirəm. Bir adət halını almış. Təşəkkürlər. Çox sağ olun. Bir adət alını halına almış bizə, bilirsiniz də, bax, belə bir masa var burada. Bir gün özüm də burada itiraf edəcəm, söz verirəm sizə. Mənim itiraflarım qısa olacaq, amma olacaq. Bir gün, amma çox gec, bəlkə irəliyən ayların birində. Və bu masa arxasında bugün elə bir itiraf olacaq ki, maraqlıdır bir sözlə. Gəlin anonsumuzu izləyik. Bir anonsumuz var. Anonsumuzu izləyirik. Bu dəfə etiraf masasının arxasında Aygün bəylər oturacaq. Onun etiraflarını heç kim unutmayacaq. Birazdan Show ATV-də. Beləliklə, səhnədə hər zaman çıxışlarından sonra belə mən görməmişəm ki, hələ Aygün bəylər səhnəyə çıxsın və o səhnədə tamaşaçılar o təəssüratdan qısa bir müddətdə ayrılsınlar. Çünki səsin, avazın o ahəngi insanı özündən alır, aparır başqa bir yerə. Nə yaxşı ki, bizim musiqimizin Aygün bəyləri var. Alqışlarımızla Aygün bəylər gəlir. Azərbaycan Respublikasının əməkdar artisti. Xoş gəlmişsiniz. Çox şadam sizi burada görməyəm. Bax, mənə bir sifadə. Aygün, tamaşaçılar salamlayaq. Salamlayaq, salamlayırıq. Sabahınız xeyir olsun. Çox sağ olun dəvətiniz üçün və təbrik edirəm sizin gözəl verilişinizi. Özünüzü baxmamışam. Birinci dəfə mübarək olsun, qədəmləri inşallah uğurlu olsun. Çox təşəkkür edirəm. Mədəniyyət dünyamızda gözəl çiçəklər açsın sizin verilişiniz. Həmişəki kimi seviləsiniz. Sevəsiz, öpürük sizi. Çox sağ olun, əzim. Çox sağ olun, çox teşəkkür edəm. Mən üçün sevdiyim və tamaşaçılar, bugün ümumiyyətlə Aygün xanımla bərabər silsilə gözəl mahnılar var. Mən siyahını burada tərtib elədiyim zaman, təbii ki, söhbətlərimiz də var. Arxivdan elə gözəl şəkillər təqdim edəcək ki, bugün. Silsilə mahnılardır da o. Yəni, bir tələbə
tələbəlik dövrü, mənim tələbəlik dövrüm qəlbimin səsi mənası ilə, özün günahkarsan mənası ilə, tut ağacı mənası ilə. Yəni Aygün bəylərin imzalı mahnıları bax bu fortepiano qarşısında elə Aygün xanımın öz müşayiəti ilə olacaq. Aygün bəylərlə ünsiyyətimiz bizim olur. Amma biz efirdə hələ belə danışmamışıq. İlk dəfədir. Bəli. Efirdə sizi milyonlarla tamaşaçılar gözləyir. Bugün elə bir görüntü təqdim edəcək ki, Aygün xanım. Siz o görüntünü görəndə mən biləm ki, kövrələcəksiniz. Çünki mən o hadisə haqqında, kim sizin yaradıcılığınız haqqında danışanda o hadisəni mütləq olaraq danışır, amma insan bir var özü görsün, bir var ki, kimlərsə danışsın. Elə bilərsin ki, kimsə şişirdilmiş bir formada danışır. Təbii ki, sizin sənətiniz o qədər böyükdür ki, kim nə desə, yenə də sizin o sənətiniz həqiqətən gözəldir. Və sənət çox dərin. Ehtiyac yoxdur Aygün bəylərin nanə burada nələrsə söyləməyinə. Azərbaycan musiqisinin, Azərbaycan səhnəsinin bir Aygün bəyləri var. Və həmin Aygün bəyləri, mən məsəl üçün bir Instagramda videosunu paylaşdım, özün günahkarsan, Aygün xanım özü müşahidə etdi və paylaşdım. Siz onun altındakı bir o yorumları görsəydiniz, kəş ki, bilirəm ki, Instagramdan istifadə etmirsiniz. Amma bugün arxivdən elə bir şəkil təqdim edəcək ki, Aygün özü deyəcək, inanmıram, inanmıram. Mən istərdim ki, verişimizi sizin ifanızla başlayaq. Bilmirəm sizin repertuarda nə hazırlamışsınız, amma siz məni heç bir zaman qırmamışsınız. Nanəli verişində də bilirsiniz ki, sizdən ricalarım olur. Bugün sevgi dolu bir gün yaşamaq istəyirik sizinlə bərabər. Qəlbimin səsi mahnısı ilə başlaya bilirik mi? Olar. Aha. İslam əmrinə kömək edərsiniz buna. Bəli. Hörmətli tamaşaçılar, mən bir daha söyləmək istəyirəm ki, bugün hər şey burada canlı, Aygün bəylərin öz müşahidəti ilə olacaq. Bir coşqulu alqışlarınızı da eşidirəm. Və bizim çox maraqlı süjetlərimiz də var. Amma hələ ki, mən istərdim ki, qəlbimin səsi mahnısı ilə biz başlayaq. Hamımız bugün o sevdiyimiz nəğmələri eşidəcək. İrəliyən dəqiqələrdə elə gözəl qonaqlarımız da var. Təbii ki, biz tək deyilik. Bugün sürpriz qonaqlar çoxdur. Odur ki, ekran qarşısına yaxın əyləşin. Beləliklə. Çeviri
səni pənha zamanı sükutunda ürəyim boşluqda hayqıran zaman sən mənim könlümün sədayəni sən sanıram daima yanımda səni pənha zamanı sükutunda ürəyim boşluqda hayqıran zaman sən mənim könlümün səda yeri sən qəlbimdən çıxaram bilmirəm səni səninlə damarda axır qanımda könlümdən canımda fədadır sən sən mənim ruhumun qida yeri sən fəxarət hissilə anıram sən yolumdan dönərəm dərbisəm canda əzəldə Sən mənim qürurumun əda yeri sən Fəxarət hissilə anıram sən Yolundan dönərəm gəlirsən canda Əzəldən bağlıdır varlığım sənə Sən mənim qürurumun əda yeri Nitqimin nidayəyiz Sən Mənim ruhumun Türkiyənin məşhur ulduzu Sibel Can'ın Aygün Bəylər sevgisi. Bütün yorğunluğum gitti senin sesini dinleyincə. Birazdan Show ATV'de. Bəli. Anonsdur bu, amma biraz sonra həmin o konsertdən görüntülər arxivdən tapmışıq. Aygün, mən bilirəm ki, ümumiyyətlə bu konsert haqqında çoxlar danışır bu günədək. Mən görməmişdim bu görüntüləri. İnanın, biz arxiv toplamışıq və həmin arxivdə həmin görüntüləri gördük. Bu gün tamaşaçılara təqdim olunacaq. Maraqlıdır. Neçə il bundan öncə? Nə bilim, neçə yadımda da görüntüləri. Mən bir şey söyləyim sizə, hörmət tamaşaçılar. O arxivdən olan materialı dəfələrlə izlədim. O qədər böyük bir zövq aldım ki, inanılmaz dərəcədə. Doğrudan, Bahar. Bir məsələ var, hörmət tamaşaçılar. İrəliyən dəqiqələrdə maraqlı söhbətlərimiz də var. Mən bir daha söyləyirəm. Ümumiyyətlə, Show ATV verilişi başlanan andan etibarən bir məsələ var ki, mən burada Nanəli verilişinin necə musiqidə bizə gözəl orada musiqilər, bəstəkar və xalq mahnıları səslənirsə, burada da onu davam etməyə çalışırıq. Və bir kəsmə şikəstə neçə-neçə sənətkarlarımızın ifasında oxunub. Fatma Mehrəliyeva, Şahnaz Aşımova, Alim Qasımov, çoxdur, yəni mən Şövkət xanım Mələkbərova. Yəni buna dair bizim bir maraqlı, dəyərli sənətkarlarımıza dair bir sujetimiz var. Mən Aygün bəylərin ifasını nə yalan deyim, kəsmə şikəstə eşitməmişəm. Amma Aygün bəylər bugün kəsmə şikəstə oxuyacaq. Bugün gözəl bir şairlə ekrana baxırıq. Amma Aygün bəylərin də bir duet ortağı var. Kimdə onu biləcəksiniz bu şətdən sonra?
başıma kalan lambadam sevgilim ah. İmeşiye de balayım sene yadayım sevgilim. Kara yüzlerine kurban oldum ay. Uzaktan edep balam bu gördüm. Uzaktan edep balam bu gördüm. Dünya kadar şadım Beslerim ay balam, balam havay. İstesem bilesem İstesem bilesem nedir mehal. Kəsmə şikəsi haqqında və ümumiyyətlə hər dəfə kəsmə şikəsi efirimizdə ifa olunanda mən bilirəm ki, bir çox tamaşaçıların marağına səbəb olur. Amma Nanəli verişində dəfələrlə ifa olunub kəsmə şikəsdə və mən məhz kəsmə şikəsinin Nanəli proqramında ifası ilə sevilən bir sənətçini dəvət etmək istəyirəm bura. Səbinə xanım Ərəblin alqışlarınızla çağırırıq. Hoş gəldiniz. Salamlayırıq tamaşaçıları. Ekran qarşısında bizi milyonlarla tamaşaçılar izləyir hazırda. Salamlayıram sizi, Aygün xanımı, burada əyləşən tamaşaçılarımızı, ekran qarşısında əyləşən tamaşaçılarımızı, musiqiçilərimizi. Nə xoş mənə ki, Aygün xanımla bir verişə dəvət edirəm. Çox sağ olun. Elə bizə baxın. Sənin kimi istedadlı gəncimiz var. Belə səsi gözəl, ürəyi gözəl, Səbinə xanlı, bilmirəm Səbinə, bizim balamız da elə musiqidə, sənətdə də, həyatda da ən əziz hisslər ki var sənətçiyə aid olan, hamısı onlar belə Səbinə kimi istedadlı evlatlarımıza aiddirlər. Var olun, hər zaman. Allah sizə can sağlığı versin. Çox sağ olun, sizə də. Allah balalarınızı qorusun. Və ilk dəfə Səbinə xanımla Aygün bəylərin ifasında bir kəsmə şikəsi eşidəcək indi.
Sən prosto mənə etib qarışdırırsan. Bu dəqiqə kəsmiş kəsdəyə qulaq az bağlamadım. Yaxşı, onda necə olar? Gələk nə oxuyaq? Nə oxumaq istəyirsiniz? Gəlin onda birinci başlayaq sizin ifanızda. Yox, bizim ifamızdan lazım deyil. Ürəyi nə istəyir Səbinə xanım? Gəlmişik, rahat edin. 4 dəqiqəmiz var reklama qədər. Səbinə xanım, ümumiyyətlə canlı-canlı. Ürəyi nə istəyirsə başlaya bilər. Biz ona qulaq asmaq. Biz onu dinləməyik. Yox. O da olar. O da vaxtı var da. İndi bu dəqiqə ona qulaq asın. Birazdan. Birazdan. Çünki birazdan. Yəni Nanə xanımın sözünü də yox, yox. Aylı gecə nəfə. Eşirsən. Yaxşı, ürəyin əsir. Gəl. Alqışlayaq Səbinə xanımı. Təşəkkür edirik Səbinə xanım, çox sağ olun. Və əminəm ki, ümumiyyətlə tamaşaçılar verilişimizdən çox böyük zövq alırlar. Və indi hal-hazırda davam edirik. Əminə tamaşaçılar, davam edirik. Və demişəm, birərlən dəqiqələrdə də maraqlı qonaqlarımız var. Və Nanəlidə ilk dəfə Türk mahnılarına həsr etdiyimiz bir veriliş var idi. Həmin o verilişdə Aygün bəylər gözəl əziz bacısıyla Zümrüd xanımla verilişimizin qonağı idi. Bugün də qonağımız da Zümrüd xanımı xoş gəlib, dəvət edirik bura alqışlarımızla. Xoş gəldiniz. Xoş
çıxacaq ürəkdə. Mən bir şey söyləyəm, amma olanı deyəcəm. Demək ki, sizi verilişi montaj edirəm. Səni versinlər əllərə mağınısını ifa edirsiniz. Və montajda da o qədər səs vermişəm ki, o səsinizə. Təsəvvür edin ki, bizim rejissor var, hamı tanıyır onu. Kənan Əmimi buradan salamlayıram, alqışlayıram. Türkiyədə filmə çəkilir. Kənan sizin səsinizə gəldi, otaqda oturdu. Başladı gözünə ama belə yaş gəlməyə, biraz da kövrəkdi. Dedi, bu xanım kimdir? Dedim, axıra qədər deməyəcəm kimdir. Sən qulaq az. Yox, dedi, Aygün bəylərin oxuyam, bu xanım kimdir? Dedim, heç ağlıva gəlmir, kimdir? Dedi, yox, dedim, bacısı. Dedi, niyə oxumayıb indiyənə qədər? Mən bilirəm ki, verilişdən sonra siz çoxları bunu söyləyib, oxuyursunuz, amma efirlərə yəqin ki, çıxmamısınız. Amma sizin ifanızda bir salamlayıq tamaşaçıları. Hər kəsi salamlayıram. Ekran qarşısında bizi izləyən bütün tamaşaçıları salamlayıram. Hər kəsə xoş günlər diləyirəm. Burada gözəl musiqiçilərimiz də bəli salamlayıram. Və qonaqlarımıza bəli. Sizə də təşəkkür edirik. Çox bizi sağ olun. Dəvət elədiyiniz üçün. Gəlsin gözəl bəli. Musiqimiz. Çiçəklər açmasa gələrsən yaz gələn çiçəklər açmasa gələrsən yaz gələn üfüqlər tutulsa Come on.
təşəkkür edirəm. Çox sağ olun, Zümrüd xanım. Buyurun, bir daha xoş gəlmişsiniz. Təşəkkür edirik, Aygül xanım. Çox sağ olun. Və hörmətli tamaşaçılar, davam edirik. Canlı ifalar Aygün bəylər öz müşahidəti ilə. Özün günahkarsanı xahiş etdim Aygün bəylərdən və Aygün xanım özün günahkarsan. Tamaşaçılar ekran qarşısında gözləyirlər. Siz bilirsiniz ki, mən sizin əgələ çox istəyirəm. Nana xanım, siz bizim musiqi dünyamızda radio tərəfindən, televiziya tərəfindən həmişə qorumusunuz, saxlamısınız. Mən bayaqlar biraz kövrəldim, bağışlayız, bir-birimizi çox üzr istəyirəm. Sənlə ürəyimsən, Nana, canımsan, o qədər sən, çox sevirəm. Qarşılıqlıdır. Hamı səni sevir, bütün xalqımız sən, bilirəm. Qarşılıqlıdır. Həmişə də sevəcəyim. Çox sağ olun. Yaşımı silmedin der Soyulluğun buzulanda yanında Nefesine başkasını isitmişsen Sensizlikle yaşanınca otağında Sen demeli bir otağında itirmişsen Bes bilmedin esretinle yüreğime Bakışlar dikilibdi gözlərinə Sən səmənə peşiman qəl getirmişsən Aynə dövərimsən necə sənlə Sən ki mənim dünənimi itirmişsən Nə deyim, nə bir ümmandım üçün Heç xəbərim olubdur yürəyim Gözlerimden damla damla süzülürsen Bes bilmirdim
Stop, acı badam açtı badam. Mene gelsin senin dadan. Aynen. Acı badam açtı badam. Mene gelsin senin. Ürəyini almaq üçün. Çox güzel. Bu hangi istamın? Bəli, təşəkkür edirik. İhsan müəllim, mən ötən gündür danışanda bilirəm ki, Aygün xanım hər ansamblda da oxuya bilmir. Bilirəm ki, hər zaman sizin ansamblda bərabər gəlir. Çox təşəkkür edirik bugün səhərdə bizimlə. Ansambl yazıqdan nə qalır ki? İnşallah. Tumluq saxlamışıq. Amma görürsünüz mü, sizi nə qədər gözəl hiss edirlər, nə qədər sizi gözəl duyurlar. Və istərdim ki, vaxtımız varsa sujetə keçək artıq. Baxaq sujetə və mən artıq anonslar etdik. Biz həmin anonslar illər öncə, elə Aygün, mən düşünürüm ki, özü də çoxdan görmüb bu görüntüləri. Yəqin ki, heç vaxt görməmişim. Görməmişsiniz. Aha, izləyirik. Oh,
Ne güzel bir şey olamaz canımsın benim. Bu kadar güzeldi ki. Bu kadar güzeldi ki. İnan bütün yorgunluğum gitti senin sesini dinleyince. Çok keyif aldım. Allah sesini bağışlasın. Allah seni korusun. Sizin yüreğinizin. Çok güzel. Herhalde yani işte bu. İşte bu. Azerbaycan'ın en güzel sesi. Geleceğe de işbirliği mümkün mü? İnşallah. Çok mutlu olurum. Telefonunuzu, her şeyinizi verin Ünal Bey'e. Bekliyorum ben. Sinan konserden hazır olmasın. Muhteşem. O kadar güzeldi ki. Çok güzel. Canımın sesine gönlüne sağlık. Çok teşekkürler. Süperdi. Güzel sesleniyor. Azerbaycan musikisinin varlığını biz istirirken bir şey subut eliye. Bütün halkların karşısındaki Azerbaycan musikisi dünyevi bir musikidir. Bizden kabakiler subut elibler. Bizim borcumuzdur ki biz de olan yolunu devam edelim. Sağ ol abim. Sağ ol. Gönlüne sağlık. Harikaydın. Harikaydın yani. Gönlüne. Türkiye'den geldik. Biz de sana mest olduk. Azerbaycan'da tek herhalde bu. Tek. Kaset var mı CD? CD. Nerede olursun? CD var mı CD? Kaset yarın getiririm size. Arkivdən veriş hüceyətləri sizə şuafə verilişində təqdim olunacaq. Ümumiyyətlə, verilişimiz belə arkiv materiallarla dolu olacaq. Və bir şey söyleyeyim, Aygün. Sizin xəbəriniz yoxdur. Ötən gün bacınızdan sizin gözəl arkivdən şəkillərinizi almışıq. Dedi, Aygün mənə danlamaz. Dedim, yox, mənim verilişimdə olduğu üçün danlamaz. Baxaq arkiv şəkillərinizə. Baxaq. İzləyirik. Şəkilləri görürdüm. Gözləmirdiniz bilirəm. Mən hamısı mən olmuşam. Bu cümləni görürəm. Necə dəyişməsiniz? Ay. Mən deyir, çox şadam. Axır bir alim adam arası gəldi. Mən bir şey söyleyeyim sizə. İlk dəfə gördüm. Bax belə bu şəkilinizi. Dedim ki, bir il bundan öncə idi, yadınıza gəlir, Aygün verilişə gəlir, biz xüsusi olaraq Anarla, Anarovdan salamlayıram, Ağa Kişiyevə. Anarla Aygün xüsusi özəl gəlir. Çövürdülər məni. Amma nə qədər bambaşqa gözəlliyə sahibsiz. Mən başa düşürəm, gözəllik, necə deyərlər, bunu atababalardan qalma bir yadigar sözlərdir. Gözəllik dünyanı xilas edir. Aha. Hər zaman və edəcəkdir. Gözəllik elə bir insanlara məxsusdur ki, yalnız siz dediyiniz görüntülü gözəllik. Bəli. Məsələn, bizim kimi sənətkarlara və yaxud sənətkar olmasın, heç sənət xiridarıdır, sənətə qulaq asır. O sizin gözəlliyinizdən, Nanə xamı, Səbnə xamı, Zümrüt xamı, gözəlliyindən, bəli, hətta oturuşundan, baxışından, söhbətindən, heç səsi də olmasa, oturur elə, baxır, zövq alır. Bax, gözəllik mənim üçün odur. O saçlar da təbii ki, qadın xanım kimi gəlmişik dünyaya. Onlar da olmalıdır, amma sənətdə belə bir şey baş verdi ki, bu da yalnız Azərbaycana qismət oldu. Bir xanım oxuyanı düzəltdilər Azərbaycan, belə deyək də. Çünki bu imicin üstündə çox adam işlədi. Bəli. Çox dostluqların, çox əziz insanların birgə əməyi sayəsində bu imic seçildi də, ansambl yığıldı da. Hı-hı. Sırf Aygün Hümetovanı, məsələn, sənət dünyasının içində yetişdirmək və bunun davamçısı olaraq gözəllik, bax, hamısına bax, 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 bu da var, o da var, sarı saç da, qırmızı saç da, qara saç da, axır qismət oldu, ağ saç da, bəh, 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 bəh. Aygün, bir şey söyləyim sizə. Ümumiyyətlə, hər yaşın öz gözəlliyi var. Allah Taala nəbə, de ki, canımız sağ olsun. Allah Taala hamının canını qorusun. Əsas can sağlığıdır. O qədər gözəl bir sənətiniz var ki, yəni onun fonunda hər şey sönükdür. Yəni o kepkanızda, o geyiminizdə. Amma o belə, o geyim də təsir edir, ha, sizə deməyə qalır rüyanızı. Mən baxıram o görüntüyə, görürüm ki, çırpma çap. Bəli. Bir sual verəcəm sizə. Mən heç vaxt bilirsiniz ki,
elə suallar verirəm ki, siz cavab verə biləcək ədədə olan bir suallardır. Təbii ki, bir hər bir ana öz qız övladını dünyaya gətirəndə saçını sığallayır. Mən bilirəm ki, siz öz qızınızın da saçını sığallayırsınız hər səhər. Bəs Allah rəhmət etsin, bu yaxınlarda ananız dünyasını dəyişdi. Bilirəm ki... Rəhmət etsin, qalanlara can sağ olun. Bəli, mən bir şey söyleyeyim sizə. Ümumiyyətlə, bilirəm ki, o gözəl saçlarınızı, bax, buradan bir şəkil vardı, oradan belə bir gözəl saçlarınız vardı. O gözəl saçlarınızı çox sığallayıb, çox tumar vurub, sizi öz qızı, necə qız, yəni ki, biz axı saçlı, məni bilmirəm, məndə bu hassasiyyət səmişə, axı biz oyuncaqlar da alandı, qız oyuncaqları, saçları, məsəl üçün belə də, yəni uzun daramağı sevirik, yəni insanda o hassasiyyət olurdu uşaqlıqdan. Bir ana da qızı nəvaziş göstərəndə bizdə var orada görüntülər, siz də qızınızı, qıcağınızı, saçın. Ümumiyyətlə, ananız necə təsirat bağışladı, ümumiyyətlə, qısa saçlısı görəndə? Heç vaxt bu sualı verməmişəm sizə, düzdürmü? Uşaq vaxtı çox tez-tez o zamanlar Sovet dövrəmində uşaqların, evdə çox uşaq olanda uşaqların saçı demək olar ki, çox vaxtı baxışdığınız üstündə olan şeylərdir. Hətə qırxırdılar, hətta anam özü otuzdururdu qabağında bizi. Hə, özü eləyirdi, bilməm, haradan öyrənmişdi, ya öyrənmişdi. Bütün ailələrdə oldu. Altı dən uşağı birdən bir hamza ilə dəlləyə versən qırxmağa, pul çatdırmaq olmaz ki ona kasıb ailə üçün. Yəqin ki, böyüyəndən sonra belə uzun saçlardan sonra birdən qısa saç, amma özümün xoşuma gəldiyi üçün, yəqin ki, elə anamın da öz xoşuna gəlib, elə qəlbimə deymədi, amma elə xoşuna da gəlmədi, sonradan öyrəşdi də yəqin. Hə, dedi yəni ki, uzun saçlı çox yaxşı olar. Maraqlı. Mən bugün çox istədim ki, o şəkillərin içərisində ananızın şəklində görüm. İstədim, ərk eləmədim. Yəni, siz biraz əsas məqamdır. Amma sizin tərcümə halınıza aid bir görüntülər istədim topluyum. Bir maraqlı məsələ var ki, biz sizi səhnədə görəndə o qədər gözə sənət nümayiş etdirirsiniz ki, digər məsələlər heç vaxt mən biləm ki, sizdən soruşan da olmayıb. Niyə saç belə olur? Yəni ki, hər halda... Heç xoşum da gəlmir, sual verəm. Bəli, mən bir şey deyim sizə. Həmişə deyirsiniz ki, mənə olar. Hə, bəs ürəyim sən, bəs sən mən canım. Özə sənlə danışmayalım, mənə gözəlim. Agün, niyə bu qısa saç bu qədər qısaldı? Ananızdan sonra mı qısaldı bu qədər? Belə ağ, istədiniz ki, belə görünəsiniz. Ay, dədəm var, elə dərin məqamdır ki, elə adı da muğam qoyulub, amma başqa Özbəkistanda, başqa bir şərq ölkələrində elə muğam gəlir, muğamın üstünə cəmlənir hamı. Elə bir məqamdır ki, çox dərinə baş vurduqca, zatən də üzdə qalmaq olmur ki, mən də... Əgər bu sənətə yetişdirilmişəmsə, bu sənət üçün yaradılmışamsa... Bir şey yadımdadır, onu deyəcəm. Alim müəllimizin qonağımız olan da dəyərli sənətkar. Agün xanım söylədi ki, mən bu kepkanı taxmışam başıma, amma biz sizlərdən görüb öyrənmişik, gəlmişik. Bu məsələni davam edəcəm və orada bir mahnı var idi da, niyə yanır bu ocaq, yanıb külü qalacaq və o bir möhürləndi o mahnı sizin duyetiniz. Onu bugün inşallah rica edərik, Agün xanımın ifasını bir daha işlədərik. Və bilirəm, ekran qarşısında tamaşaçılar hamı səndən, Agün, o ifanı gözləyir. Xatirədir manısı. Thank you.
Təşəkkür edirik. Çox sağ olun. Çox gözəl bir mahnı. Bəli. Bu mahnı dinən artıq Alim Qasımovla dəyərli sənətkar xalq artisti. Salamlayırıq sizi Alim müəllim. Və Alim Qasımova həsr etdiyimiz verilişdə Nanəli verilişində çox yadda qalan məqamlardan biri oldu bu mahnının səslənməsi. Və bir Emin Sabitoğlu yaradıcılığı keçirtdik. Və orada da Aygün özü bax belə müşahidə etdi özünü və ayrılıq mahnısını Emin Sabitoğlu'nun YouTube kanallarında dəyərli bəstəkarın öz müşahidəti ilə ifası var. Və mən çox istərdim ki, bu dəfə yenə sizin ifanızda ayrılıq mahnısını. Bəli. Emin Sabitoğlu bəstəsi. Time.
mahnını da söylədim biraz öncə. Mən bir şey söyləyəcəm, kəsmə şikəsi olacaq onların ifasında. Mən bir şey söyləyəcəm ekran qarşısında oturan tamaşaçılara. Aygün bəylər efirlərə tez az-az çıxır, çox az-az çıxır və deyir ki, nənə, ancaq sənin efirlərə çıxacam, buradan belə deyir. Mən istədim ki, sizin ifanızı bu gün bol-bol işitsin tamaşaçılar. Mən deyim də, oxumaq o qədər də çox. Mən bütün bu oxumaqları bu neçə illərdir öyrənirik. Əziz xalqımız da bu eşitsin elə. İlk dəfə mənə baxanlar da bunu eşitsinlər. Neçə illərdir öyrənirik, ta əsrlərdən ulu babalar, sənətkarlar öyrəniblər, bizə də ötürüblər, keçirdiblər, biz də öyrənmişik. Məqam vaxt elə zamana gəlib çatır, mən bir yerdə böyümüşük, elə İslamın demək olar evlərində böyümüşəm yanlarında, onlar mənə pəlkəm də dil yalançının şahidi yanında olar, amma artıq 30 ilə yaxındır ki, bizim dostluğumuz var. Maşallah. Vaxtından həmən İslam gilin yanında böyümüşəm və məqam gəlir, vaxt gəlir ki, bu öyrəndiklərimizi biz ötürməliyik gənc nəslə, istedadlı uşaqlara ki, onlar da məhz bunları qoruyub saxlasınlar, sevsinlər, sevə-sevə öyrətsinlər, unutmasınlar ki, bu sənət yolunda... Ümumiyyətlə, həyat yolunda ən böyük yük sənətkarlarındır, sənətçilərin, bax sizin, sənəti siz təbliğ eləyirsiniz, sənəti nümayiş etdirən insanları, siz gərək sevəsiniz ki, xalqa sevdirəsiniz. Bütün demək olar yük ən çoxu bizim belə telestudiya işçiləri, hamısı xalqa göstərən, nümayiş elətdirən. Təbliğ edən biz yüksəsiniz. Ona görə də məqamı gəlincə mən məsələn simfoniya yazıram, çox simfonik muğam yazmışam. Bizim bəli sevimlimiz, birinci xanımımız, bəli, Mehriban xanımın. Elə bildim ki, adına mı deyim, onun gözəlliyinə mi deyim, onun qəlbinə mi deyim, musiqi dünyamızdan tövbə olaraq biz sevgimizi bu simfonik muğamla, o bizim muğamımızı, bütün sənətkarlarımız təbliğ edib, təmsil edib, amma qoruyan məhz bizim Mehriban xanımımızdır. Onu biz sevirik ürəkdən, candan və inşallah gələcək sənət yollarımda çox İstəyərdik ki, bu məktəb yaradılsın, bu gənc istedadlar, görün nə gözəl səslər yaranıbdır bizim sənətimiz üçün, bizim musiqimiz, muğamımız üçün. Elə muğam sahibəsi, qalibi. Bəli, bu birinci, necə deyərlər, nümunədir ki, xanımımızın zəhməti, haqqı bizə halal eləsin. Bizim də adımızdan bu üstümüzə, çiynimizə düşən yükdür ki, borcdur ki, biz əlbəttə bunu oxumuşuq, öyrənmişik, ötürməliyik onlara. Simfoniyamızı yazmalıyıq, operamızı, hərdən də gəli paddaşqa verəkdə uşaqlara, bizim borcumuz. Nə vaxt təqdim olunacaq? Bu xəbəri eşitmişdim mən. Təxminən haçan hazır olacaq Aygün xanım? Bilirsiniz, biraz çox gedmişəm o simfoniyanın dərinliyinə. Mən hələ oradan çıxa bilmirəm, o xəbərimiz qalmışam orada. Biraz özümə gəlir, məncə ilin son ərəfələrindən başlayaraq may... ayında istəyərdik ki, mayanı, inşallah. İnşallah böyük bir kristal holda istəyərdim, çox istəyərdim, böyük bir orkestrlərlə. Gözləyirik Aygün, yəni biz həqiqətən bu sizi gözləyirik sizdə. Mənim üçün böyük şərəf olardı ki, mən istədiyim musiqini, yazdığım əsəri işləsinlər hamı bir yerdə, dünya səviyyəsinə. Çıxarda bu da bizim ürəyimiz, qəlbimiz, musiqimiz. Azərbaycan sizi sevir, siz də Azərbaycanı sevir. Sağ olun. Təşəkkür edirik, çox sağ olun. İstəyirsiniz, zümrüdlə də oxuya bilərsiniz. Mən biraz öncə söylədim sizə. Neçə dəqiqəmiz var reklama qədər? İki dəqiqəmiz var. İki dəqiqə, onda iki dəqiqə, onda və ya söylədim, yox, saxlayaq, reklamdan qayıdandan sonra ifa edərik. Mən istərdim ki, elə reklamdan qayıdandan sonra artıq kəsmə şikəsləndə olsun. Səbinə xanımla bərabər birlikdə oxuyacaqsınız. Bir məsələ var, hörmətli tamaşaçılar. Mən bugün elan etmişdim, anons olmuşdu ki, Aygün bəylərdən bugün etiraflar eşidəcəksiniz. Ümumiyyətlə, səhər-səhər oyanmaq və səhər gəlib hələ bu cür canlı ifa etmək. Aç qarına. Aç qarına.
Sənətkarlar məxsus bir keyfiyyətdir. Yəni su da içməmişdik, gəldik burada çay içdik. Bəli. Amma mən bilirəm ki, ekran qarşısında bugün Aygün bəylərin səsini eşidib çoxları yuxudan oyandı və hələ gözəl bax bu sevgi dolu nəğmələr davam edəcək, bəstəkar mahnıları davam edəcək və mən ümumiyyətlə bugün yuxudan Aygünü oyadıb gətirən prodüser Sultanı salamlayıram buradan. Sultan salam və siz, belə bir gözəl bir komandanız var, sizə uğurlar arzu edirik. Bilirəm ki, işləriniz çox da açıqlamırıq. Yaxın bir zamanda gözəl xəbərləriniz olacaq, eşitdim. Amma söylədilər ki, hələ söyləməyim. Amma ilk açıqlamanı da buradan edəcək. İnşallah, şu ata veriləşir. Dəfə bax, belə qısa oldu, amma səhər-səhərdir. Belə Aygünün sözünə razıyam. Cizli kəsmə şikəstə çox kövrəldir insanı və səhər-səhər kövrəltmək istəyir. Amma Aygün, səni inşallah, mən düşünürəm ki, burada bir gözəl etirafı eşitərik bugün. Və ondan sonra sonda İlkin Əhmədovla Aygün bəylərin ifasını bir mahnı ilə sağlaşacaq sizinlə. Aygün bəylərin burada indi hal-hazırda etirafını eşitirik. İlk dəfə olaraq. Boy. Bəli. Mahnımızı da verək. Verək. Bəli. Biraz səs verək, zəhmət olmasa. Eşitirik əmin. Neyini? Etraf istəyirik sizdən. Nəyə etrafını? Mən bir şey ərdəm efəmə maraqlıdır ki, ümumiyyətlə, bu qədər bizə sevgi mahnılarına bəxş edən, bu qədər sevgi dolu nəğmələr bizə bəxş edən Aygün bəylər ürəyindəki sevdadan heç bir zaman danışmadı. O, sizsiz də, özünüz danışırsınız. O sevda, o sevgi xalqdır. Bu musiqini yaradanlardır. Bizi yaradan böyük Allah Taaladır. O, mənə yaradıb ki, bunları siz deyəsiniz, mən isə oxuyum. Aha, biz danışaq. Da. Amma ümumiyyətlə, susmağımı sevir hər zaman Aygün, danışmaqla arası yoxdur. Çünki bir insan necədirsə, onu dəyişdirmək mümkün deyil, bilirsiniz yəqin ki, bəli. İnsan dəyişmir. Yox. Danışsaydı bugünə qədər danışardı da, düzdürmü? Bəli. Bugünə danışmaq. Yox, danışmaq qızıldırsa, susmaq brilliantdır. Aha. Biz müəllimlər belə deyirlər. Həm də ki, sənətçinin əsl işi, əsas işi sənətinə məşğul olmaqdır. Jilatinli. Bəli. Arzu olunan qədəri danışmasa yaxşıdır. Bəli.
Müsiyə Jordan. Yəni, hər zaman siz artıq qısa saçla görəcək, yoxsa hə dəyişəcək mi? Daha bəsdirində, 40-ında öyrənən sonra gəyib çox uzağa çıxmayaq, saç ağartdıq bu sənətdə, xalqın qarşısında böyüdü, heç bir problem deyil. Saç ağarmağı normal bir haldır insanların. Siz bizim ruhumuzla, necə deyərlər, zövq alırsınız, bizdən zövq alıb ərbab-ı mərifət. Biz sizin dərdlərinizə şəriki, biz sizinlə sevincli yollarda, kədərli yollarda, sənətkarların, bayaq dediyim kimi, üzərinə, çiyninə düşüb bu çətin məqamlar. Ona görə də adı Muğamdır və qəzəllərlə də bizim şairlərimiz, Füzulilərimiz, Nizamilərimiz yazıblar ki, hansı məqamda, hansı məqama müraciət eləmək lazımdır və yaxud hansı şöbəyə, hansı muğamların şöbəsində. Həyatda başqa cür bunlar formalaşırlar, amma sənətkar üçün, musiqiçi üçün harada varsa da orada qalır. Hətta o sənə etiraf eləyə bilməsə də, etirafın yerinə başqa bir şey etiraf eləyir, məqamını bu birisinə gətirib çıxardır. Hər bir halda biz sizin üçün yarandıq. Təşəkkür edirik, əziz gəlgən. Xalq. Çox sağ olun. Siz də var olasınız hər zaman. Təşəkkür edirik. Çox sağ olun. Və ümumiyyətlə tamaşaçılarımızın bax bu alqışlarınızı İlkin Əhmədov, Azərbaycan Respublikası Vektor Artistliyinə dəvət edirəm. İlkin, xoş gəldiniz verişimizə və mahnımızı istərdim keçdəyik. Bəli. Bəli. Gözlərinlə açılır bu millətin səhəri Sənin adınla bağlı yurdun hər bir zəhəri Qədəmin gəzən yerdə səhralarda gül açır Gülüstana çevrilir yurdun kəndi şəhəri Günəş çıxır elə bir Arda şəkilir adı Xəlqə fəxarət gəlir Gözü kar olur yadı Yaşasın.